8-ci və sonuncusu isə tövhidin fəzilətlərindən 8-cisi, bu da insanın qanının və malını haram etməsidir. Tövhid əhlinin malı başqa tövhid əhlinə haramdır. Qanı, malı, namusu haramdır. Əşcə'i radiyallahu anh buyurur ki, mən eşitdim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurur. Kim Allahı təkləşdirərsə, Allahdan başqa ibadət olunanları inkar edərsə, onun malı və qanı başqa müsəlmanlara haram olar, onun hesabatı isə Allah yanındadır. Başqa rivayətdə gəlir, kim la ilahe illallah deyərsə, Allahdan başqa ibadət olunanları tərk edərsə. Deməli, burada tövhidin fəzilətlərindən böyük bir fəzilət vardır. Bu da tövhid əhlinin, o kəlməni deyənin başqa tövhid əhlinə malının, qanının, namusunun haram olmasıdır. Bir kəs la ilahe illallah kəlməsini deyərsə, artıq onun malı, qanı, namusu sənə haram olar. Hətta döyüşdə olsan belə onu öldürə bilməzsən, ona qarşı düşmənçilik edə bilməzsən. 8 dənə tövhidin fəzilətini saydıq.